İşğalçı Rus ordusu TOS-1A ağır aqnomiyot sistemindən qadağan edilən vakum bombaları ilə Ukrayna ordusunun mövqelərini atəşə tutub. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Qeyd edək ki, vakum bombaları dağıdıcılıq gücünə görə ən güclü silahlı vasitələrdən biri hesab olunur. Lakin Ukrayna ordu rəhbərliyi bu bombaların atıldığı TOS-1A aqnomiyotlarının rahat şəkildə tank əleyhinə komplekslərin hədəfinə gəldiyi və tezliklə məhv ediləcəklərini deyir.